Salam, Real TV efirdədir. Yanvar ayının 25-də İran İslam Respublikası Xarici İşlər Naziri Cavad Zərifin rəhbərliyi etdiyi nümayəndə heyəti Azərbaycanda rəsmi səfərdə oldu və Azərbaycan Respublikası Prezidenti İlham Əliyevlə görüş keçirildi və bu görüşdə Azərbaycanla İran arasında çox mühüm, əhəmiyyətli məsələlərə toxunuldu və hazırda biz İran İslam Respublikasının Azərbaycandakı səfirliyindəyik və bizim həmsöhbətimiz İran İslam Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Cənab Seyid Abbas Musayevdir. Cənab Səfir, hər vaxtınız xeyir. Xeyir, təşəkkür edirəm. Cənab Səfir, Prezident İlham Əliyev Xarici İşlər Naziri Cavad Zərif ilə görüşündə dedi ki, biz işğaldan azad edilmiş ərazilərin yenidən qurulmasında iştirak edəcək şirkətlərin arasında İran şirkətlərini görməkdən məmnun olarıq və istəyərdik ki, bax, bu açıqlamaya siz tərəfdən də bir daha izah verilsin, şərh verilsin. Bəli, bismillahirrahmanirrahim. Allahın adı ilə mən sizi və Azərbaycan xalqını, bütün izləyiciləri bir daha salamlayıram və bu fürsətdən istifadə edib bir daha Azərbaycan xalqını və Azərbaycan dövlətini işğal olunmuş ərazilərin azad olunması münasibəti ilə təbrik etmək istəyirəm. Biz müharibə dövründə Azərbaycan xalqının və dövlətinin qardaş və dost Azərbaycan xalqı və dövlətinin yanında olduq və müharibədən sonra da biz bu prosesdə iştirak etmək istəyirik və yenə də azad olunmuş ərazilərin yenidən qurulmasında yaxından iştirak etmək istəyirik. Bilirsiniz ki, bizim Azərbaycan Respublikası ilə 760 kilometrdən çox müştərək sərhədimiz var və azad olunmuş ərazilərin böyük bir hissəsi də İranla həmsərhəd ərazilərdir və hansı ki, cənab prezident doğru olaraq bu sərhədləri dostluq sərhədi adlandırdı. İran İslam Respublikası azad olunmuş ərazilərə həm məsafə baxımından yaxın olması, həm İranda işçi qüvvələrinin daha ucuz olması, eləcə də enerji mənbələri və digər tikinti materialları sayəsində bizim ölkəmizdə zəngin ehtiyatı nəzərə alaraq biz bu ərazilərdə yenidən qurma işlərində iştirak etmək istəyirik və bu çox münasib olardı. Bu, hər iki ölkənin mənafiyinə, hər iki xalqın mənafiyinə xidmət edəcək və biz ümid edirik ki, tamamilə dağıdılmış, yerlə yüksən edilmiş bu ərazilər bu yenidən qurma işlərindən sonra regionun ən inkişaf etmiş və turizm baxımından ən inkişaf etmiş bir məntəqəsinə, bir regionuna çevriləcək. Ümumiyyətlə, cənab səfir, necə bilirsiniz? Yəni, Azərbaycanla İran arasındakı münasibətlərin yeni mərhələyə qədəm qoyması regionu necə yeniləyəcək? Söhbət ümumiyyətlə siyasi, iqtisadi vəziyyətin təbii ki, müsbətə doğru dəyişməsindən gedir. Bax, o müsbət nədir? Necə olacaq bu yenilənmələr? İran İslam Respublikası, Azərbaycan Respublikası bu regionda iki mühüm və qüdrətli bir ölkə olaraq vardır. Və hər iki ölkə şimal, cənub və şərq qərb əsas tranzit marşrutları üzərində yerləşir. Bu daim belə olub, bu coğrafi baxımından bu belədir, amma işğalçıların işğal olunmuş ərazilərdən çıxarılmasından sonra yeni bir situasiya, yeni bir vəziyyət yaranıb və böyük bir imkan yaranıb bunun üçün. İran İslam Respublikasının Xarici İşlər Naziri Cənab Məhəmməd Cavad Zərif Bakıya səfərə başladı və bu səfər əslində Cənab Prezident İlham Əliyevin region ölkələri arasında 6 tərəfli əməkdaşlıq platformasına uyğun və bu ideyaya əsaslanan bir səfər idi. Bildiyiniz kimi region ölkələri arasında Azərbaycan, İran, Rusiya, Türkiyə, Gürcüstan və Ermənistan arasında altılıq ölkələrinin əməkdaşlıq platforması ideyası irəli sürülmüşdür və Cənab Zərifim məhz bu görüşlərin və bu səfərlərin Bakıdan başlaması da onu göstərir ki, biz nə qədər Azərbaycan Respublikasına bu
regional əməkdaşlıq səviyyəsində dəyər veririk. Bunu da maraqlı olar bilməyiniz ki, bu səfər Bakı ilə, Bakıya səfərlə başlanıb və Naxçıvana səfər ilə bitəcək. Və bu İran İslam Respublikasının Azərbaycan Respublikasına olan dostluq və əməkdaşlıq baxışlarına nə qədər əhəmiyyət verdiyini göstərir. Və bu Azərbaycanın xoş niyyətini göstərir ki, əraziləri işğaldan azad etdikdən sonra hətta düşmən ölkə ilə də əməkdaşlığı genişləndirmək, regional əməkdaşlıq çərçivəsində də qapılarını və tranzit yollarını düşmən ölkənin üzünə də açmaq istəyir və bu onu göstərir ki, Azərbaycan bu məsələdə nə qədər xoş niyyətlidir. Və bu siyasətdə İran İslam Respublikasının daim izlədiyi və irəli sürdüyü siyasətdir ki, regionda əməkdaşlıq və birgə yaşayış, sülh şəraitində birgə yaşayış olsun və bu regional əməkdaşlıq bir regional gücə çevrilsin. Buna görə də İran İslam Respublikası Azərbaycan Prezidentinin bu təşəbbüsünü həyata keçirmək üçün bütün əzm və istək ilə çalışır. Bu kollektiv bir əməkdaşlığın güclənməsi üçün səy göstərir. Ümid edirik, region ölkələri və bütövlükdə region düşmənçilik və rəqabət mühitindən sonra əməkdaşlıq və birgə yaşayış, sülh şəraitində birgə yaşayış və inkişaf dövrünə qədəm qoysun. Prezident İlham Əliyev çıxışında dedi ki, hələ bir neçə il öncə razılaşdırdığımız iki layihə, Ordubad və Marazat elektrik stansiyaları üzrə işlər uğurla həyata keçirilir. Ümumiyyətlə, bununla bağlı hansı əlavəniz ola bilər bu iri layihələrlə bağlı? Daha nəyə biz əlavə edə bilərik, şərh edə bilərik? İki ölkə arasında uzun müddətli birgə layihələr çərçivəsində daim müştərək layihələr icra olunub. Bunlardan biri də Ordubad-Marazad layihəsidir və bununla yanaşı Xudafərin və Qız Qalası hidroqovşaqları və elektrik stansiyaları layihəsidir. Xoşbəxtlikdən keçən həftə iki ölkə arasında müştərək iqtisadi komissiyanın 14-cü iclası Tehranda çox uğurla keçdi və bütün bu müştərək layihələr və əməkdaşlıq nümunələri, əməkdaşlıq halları həmin komissiya çərçivəsində bir daha nəzərdən keçirildi və bunun üçün lazımi razılaşmalar əldə olundu. Və elə Xudafərində istəyirəm ki, fikrimizi cəmləyək. Xudafərin su anbarı ilə bağlı əməkdaşlıq və elektrik stansiyasının tikilməsi. Yəni, siz qeyd etdiniz bayaq görüşün keçirilməsini də. İlkin mərhələdə hansı işlər görülməkdədir? Bir ay bundan əvvəl Baş Nazirin müavini cənab Şahin Mustafayev, eləcə də Energetika Naziri cənab Pərviz Şahbazovun İran İslam Respublikasına səfəri baş tutdu və bu səfərlər çərçivəsində 2016-cı ildə imzalanmış Xudafərin və Qız Qalası hidroqovşaqlarına aid məsələlər və işlərin gedişatı müzakirə olundu. Xoşbəxtlikdən keçən həftə baş tutan bu iclas, müştərək komissiyanın iclası çərçivəsində Şahin Mustafayev, eləcə də Energetika Nazirinin müavini bu barədə bir daha bizim ölkəmizin rəsmiləri ilə görüşləri keçirildi və həmin razılaşmalar artıq sona çatdı və icra işləri, layihənin icra işləri artıq başlanır. Hidroqovşağın üzərində tikiləcək su elektrik istansiyasının maliyyə xərcləri və texniki məsələləri müzakirə olundu və razılıq əldə olundu və tezliklə turbinlərin satın alınması və orada quraşdırılması işlərinə başlanılacaq. Mən düşünürəm ki, bir ya iki ildən sonra artıq bu su elektrik istansiyası fəaliyyətə başlaya bilər. Və nəhayət sonuncu sualım. Prezident İlham Əliyev Xudafərinə səfər edərkən oranı dostluq sərhəddi adlandırmışdı
Və bax, indi maraqlıdır məhz sizin bununla bağlı şərhləriniz, çünki bu kifayət qədər çox məşhur oldu həm də bu ifadə. Cənab Prezident İlham Əliyev və birinci vitse prezident Mehriban xanım Əliyevə bu regiona, Xudafərin regionuna səfər etdikdə və oranı dostluq səfəri adlandırdıqda İran İslam Respublikası bunu çox yüksək qiymətləndirdi, çox müsbət qarşıladı və əslində bu Cənab Prezidentin müdrikliyindən irəli gəlirdik ki, ölkələrimizin əlaqələrinin istəməyənlər və düşmənçilik toxumu səpmək istəyənlərə bir cavab edir, onlara belə bir mesaj edir ki, bizim ölkələrimiz arasında bu dostluq və əməkdaşlıq daim olacaq və əslində bu sərhədlərimiz, yəni iki ölkə arasında olan sərhədlərimiz daim belə olub, dostluq və sülh sərhədləri olub. Və dediyim kimi, İran İslam Respublikasının rəsmiləri də bunu çox xoş qarşıladılar. Cənab səfir, təşəkkür edirik maraqlı müsahibəyə görə. Çox sağ olun. Qeyd edək ki, yanvar ayının 25-də İran İslam Respublikasının Xarici İşlər Naziri Cavad Zərifin rəhbərliyi etdiyi nümayəndə heyəti Azərbaycana rəsmi səfərdə olub və Azərbaycan Prezidenti İlham Əliyev ilə görüşüb və biz həmin görüşün təfərrüatını şərh etmək üçün İran İslam Respublikasının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Seyid Abbas Musəvi ilə söhbətləşdik. Salamat qalın.